jungle. Bundan sonra bütün növ əmək pensiyalarının orta pensiya məbləği 16,6% artırılarak 300 manat olacaq. Bundan əvvəl orta pensiya məbləği 262 manat idi. Hazırki artım 1 milyon 120 minə yaxın şəxsi, yəni təqaüdçülərin 93%-ni əhatə edir. Artımın həyata keçirilməsi məqsədi ilə illik təxminən 560 milyon, aylıq 47 milyon manat əlavə vəsaitin xərclənməsi nəzərdə tutulur. Bu vəsait Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun gəlirləri hesabına maliyyələşdiriləcək. Bununla bərabər Dövlət Statistika Komitəsi tərəfindən müəyyən edilən istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq fərdi uçot sistemində fərdi hesabların sığorta hissəsində qeydə alınmış pensiya kapitalı məbləğləri də